Adətəndir ki, bəylə gəlin, bəy evinə gəlirkən yollar bağlanılır, stulun üstünə qoyulurlar çörək, su və duz və şirinlik istəyirlər. Bunun da bir mənası var ki, çörək bərəkət versin, duz bərəkət, sudakı aydınlıq deməkdir. Hə, ata, ata. Hələ bir də qabaqda var, Orada nə qoymusan stolun qabağına? Çörək, şirin çay. Mənalarını bilirsən. Yelimizin adəti də şirinlikdir, bəli. Duz çörək də bərəkət rəmzidir. Şirin çay bəy? Şirinlikdir, bəli. Nə istəyirsən? Nə qədər çox versə başının ucalığıdır. Əvvəlcə şirin çay içilir bəylə gəlin tərəfindən, sonra həmin çörək duza batırılır və gəlinlə bəy yeyir həmin o duz çörəyi. Gəldik, çatdıq bəy evinə. Adətdəndir ki, gəlinlə bəy kim gətirirsə ona şirinliyi verməlilər. Bu yerdə də mən gətirmişəm bəylə gəlin. Çağırın atanı. Abdullah müəllimi çağırın. Hə, ata. Əliniz cibizdə olsun. Gəlinlə bəy düşürmürük. Bəs eləyir. Bəs eləyir. Düşmək istəyirsiniz bu pula? Mən olsam yenilə istəyərdim. Bəy düşmür, deyir azdır. Hə, deyir azdır. Bəs eləyir. Bəs, açaq qapıları. Düşürdün, gəlin düşürdün. Gəlin oturmur ana yana. Deyir ki, mən şirinlik verin, ondan sonra oturacam. Sizdə də var da o adət? Var, var. Hə, var adət. Nə verəsiniz? Başıdan bir ek verirəm o. 8-ci mərtəbədə, 9-cu mikrorayonda. Hə, isə nə olur? Birini də kətdə verirəm. Yaxınlığımızda var. Orada, bir evdə orada verirəm. Otursunlar aşağı, xoşbəxt yaşasınlar bizə. Razısan, gəlin. Razıdır. Allah başqa işlə vermirsiniz, də ancaq evləri verdiniz. Məllim, icazə versəniz, mən də bunu verərdim gəlinə. O, sizin öz malınızı, nə cilirsiniz siz? Mən də verim gəlinə ki, rahat otursun. Buyur. O, sizin malınızı, nə cilirsiniz? Verilişimizin baş sponsoru Azərçaydır. Azərçay bəylə gəlimizə çox gözəl bir hədiyə göndərib. Qeyd edelim ki, Azərçay bu il Azərbaycanda keçirilən olimpiya oyunların rəsmi çay dəstəkçisidir. Bunun içində həm çay var, həm fincanı var. Bax, bu fincanı. Həm rahat belə bir çay dəmlənən, həm də rahat
bir dəfəli çaylar var. Təmbəllik eləsən, bax bu rahat bir dəfəli çaylardan. Həm xeyirlidir səhətinizə, həm də ki, içə bilərsiniz, doya doya. Elimizdə adət var ki, oğlan toy olanda kəllə qənd gətirilir. Gələn il inşallah bu vaxtı sizin bir uşağınız olar, övladınız olar və bu məhz bu kəllə qəndi qəşən doğrayıb qonum qonşuya paylayarsınız. Qeyd edim ki, verilişimizin sponsoru isə Azərşəkər kəllə qəndidir. Buyurun. Verilişimizin növbəti sponsoru Patron Tumlardır. Patron Tumlar da sizləri unutmayıb. Patron Tumları sizin hər birinizə uduşdu. Tumlar göndərib. Demək olar ki, patron tumların hər biri uduşdudur. Mən istəyirəm bəxtimizi sınıya. Buyur, bu biri sənin. Görək kimin bəxtinə nə düşəcək. Ana, siz də gəlin. Görək kimin bəxtinə hansı hədiyə çıxaq. Gələn qonaqlara da veriləcək hər birini aşağıda. Mağarda veriləcək. Qızıl üzük. Sənə çıxdı, bəy. Bəyimizə 50 manat. Anamıza nə çıxdı? Anamıza çıxdı Samsung mobil telefon qazandınız, ana. Siz də qızıl sırğa gəlinizə verərsiniz ya da özünüz taxarsınız. Can. Siz telefonu kimə verərsiniz? Mən qızıma. Telefonu yoxdur. Var idi. Qoy bir də ana payı olsun. Gəlinimizə də qəşək qızıl üzük düşdü. Mən indi patron nümayəndə heyəti ilə əlaqə saxlayacağım. Sizin hədiyələri bir 10 dəqiqədən sonra gətirəcəklər. Mən özüm həmin hədiyələri siz təqdim eləyəcəm. Əvvəlcə gəlinimizin hədiyəsini verək. Nümayəndələr gətirdilər hədiyələri. Bax, belə bir üzük. Gözəldir. Taxaq. Barmanda yer var. Daha sonra bəyimizin 50 manatı. Kuponları verin mənə. Soymuşdular səni, pulun qalmamışdı cibində. Bunu rəsadım çox idi, biləsin. Daha sonra anamızda telefon. Bu da anamızın Samsung Galaxy. Telefon açın bir baxın, görün. Şad xəbərlər eşidəsiniz, şadlığa xəşdiyəsən. Sən də xeyliyə taxasan inşallah. Görsün, adamın bəxtinə bax. Mən də qızıma hədiyə eləyirəm. Hə, qaldı siz. Sizin hədiyənizi verin. Versin də olar, verməsin də olar. Səhə də qurbandı. Bu da sizin nəvənizin sırğaları. Sağlıqla taxsın inşallah. Siz kuponu mənə verin. Əziz tamaşaçılarımız, siz də cürbəcür, bahalı hədiyə, maraqlı hədiyələr udmaq istəyirsinizsə, məhz patron tumları alın. Həm patron tumlar dadlıdır, həm də sizə əliboş buraxmaz. İçərisində hər birində hədiyə var. İzlədiyiniz kimi, bizim gözəl ənənə boğçası bu məclisdə bu günləri iştirak edirlər. Xoş gəlirlər, bizə xoş gəldin deyirik. Və bildiyiniz kimi, bizim ənənə boğçasının yeni sponsorlarından olan Patron günə baxan tonlarının nümayəndələr də bu məclisdə iştirak edirlər. Eşq olsun deyirik və gözəl qardaşlar, gözəl nümayəndələr, sizlərə hədiyələri var. Buyursunlar. Hədiyələri təqdim edəsinlər. Eşq olsun deyirik, bir daha mübarək olsun, xoş gəlirlər.
tamaşaçılarımız, bu verilişimiz, bu xeyir işimiz de burada yekunlaşdı. Giyimimə görə modelyer Gülnara Xəyirova üzərinə təşəkkürümü bildirəm. Növbəti xeyir işlərdə görüşmək ümidilə. Hələlik!